sizə Azərbaycanın bəstəkarı və müğənnisi, Azərbaycanın Rusiyadakı fövqəladə və səlahiyyətli səfiri Polad Murtuzoğlu Məmmədov haqqında danışmaq istəyirəm. Polad Murtuzoğlu Məmmədov 4 fevral 1945-ci ildə Bakıda anadan olmuşdur. Özünə soyad kimi atasının ləqəbini Bülbül götürmüşdür. 1968-ci ildə Azərbaycan Dövlət Konservatoriyasını bitirmişdir. Polad geniş yayılmış bir sıra mahnıların müəllifi və onların ifasısı kimi tanınmışdır. Kino filmlərin, dram tamaşalarının musiqilərinin, simfoniya, simfonik poema və s. əsərlərin müəllifidir. Azərbaycanın Rusiyadakı fövqəladə və səlahiyyətli səfiri Polad Bülbüloğlu müqəddəs Kimyar Nevski mükafatına layiq görülür. O, Azərbaycanın ərazi bütövlüyü uğrunda apardığı mübarizəni beynəlxalq ictimaiyyətə dürüst təqdim etdiyinə, diplomatiyaya qoyulan təbii məhdudiyyətlərə baxmayaraq verdiyi bəyanatlar və müsahibələrdə ölkəmizin ədalətli mövqeyinin güzəşsiz olduğunu aşıladığına, ictimai düşüncədə mövcud olan anlaşılmazlıq və ziddiyyətlərə, cəmiyyətin hələ hər hansı riskli addıma hazır olmamasına baxmayaraq Dağlıq Qarabağa etdiyi səfərlərdə münaqişəyə səbəb olmuş tərəfin ermənilərin üç içərisində Azərbaycanın maraqlarına uyğun apardığı işə, yaratdığı məhəbbət və ölüm baletinin Rusiya Federasiyasının paytaxtı Moskva şəhərinə tamaşaya qoyulması ilə bir mədəniyyətimizə verdiyi sembolu töhfəyə, ölkəmizin imici üçün göstərdiyi səylərdə mənəviyyət və vətənpərvərlik nəzərə nöqtəsində çıxış etdiyinə görə Azərbaycanda 2009-cu ilin adamı elan edilir. 3 yılda 2005-ci ildə Şərəf Ordeni'de tertip edilmiştir. 18 May 2016-cı ildə məşhur heykəltaraş və rəssam Zurab Seretelenin Mənim Müasirlərim adlı heykəllər silsiləsi çərçivəsində Moskvada Polad Bülbüloğlunun abidəsinin açılışı olur. 2020-ci ildə Azərbaycan mədəniyyətinin inkişafında böyük xidmətlərinə və uzunmüddətli səmərəli ictimai siyasi fəaliyyətinə görə Azərbaycanın ən ali ordeni olan Hildər Əliyev ordeni təsdiq edilib. Sağ olun.